keskin düşen hanımı medyumlar harda görür. Teleaparıcı Latif Latifov'un müəmmalı ölümü. Bu suiqəst yoxsa intihardır? Qətildə onun yoxsa kabusun əli var? Mediumların şok açıqlamaları. Bir dənə söz deyən kimi acıq eləyir, qaçmaq istəyir, hər şey ağır gəlir ona. Ona heç uşaq zaten maraqlı olmur, o tutmalara gəlir ha. Heç kim maraqlı olmur, nə valideyni, nə qardaşı. Ancaq çox sirləri açıq demək olmur. Bu adam evli olub, bunun ailəsi olduğunu görürəm. Ailəsi olub bu adamın. Bir dəfə də neçə dəfə öldürmək istəyib özünü, şeytana girib və cildinə, özü-özünü sonra idarə edib, özü-özünü idarə edib ki, Allah şeytana rəhmət eləsin. Ailə daxilində bilir ki, şiddətə məruz qalıb bu insan. Qeyd edirsən ki, onda özünə xətər getirən bu özü olmayıb. Özü olmayıb, şeytan olub, cin də yox, şeytan olub. Allah, bu insana nə qədər? Nə qədər bu insanda sıxıntı var, çox dəhşətli dərəcədə, ağır dərəcədə bu insanda sıxıntı var. Bu insan, elə bil ki, bu insanı başqa bir qüvvə idarə eləyir. Sirlər yalnız bizdə açılacaq. Diqqətli olun, Ekstra His Mega Medium-da.